olun, teşekkür ediyorum. Çalışacağım ki 30 dakikadan daha kısa danışın. Hürmetli hanımlar ve beyler, aziz dostlar. Evvela sizin her birinizi bugünkü kurultay, 9. kurultay münasebetiyle tebrik ediyorum. Biz uzun bir yol geçmişik ve Musavat Partiyası'nın bugünkü kurultayına gelip çıkmışı. Bu yolun başlangıcı 1911 ile gelip çıkır. Bu yol Mehmet Emin Resulzade ile devam edip, bu yol Mirza Bala Mehmetzade ile devam edip, bu yol Mehmet Azer Aral ile devam edip, bu yol bizim o dövrde çok önemli simalarımız olan ve Azerbaycan'ın milli ideyasını Türkiye'de koruyup saklayan Mehmet Kengerli ile Ahmet Karaca ile devam edip bugün burada adı çekilen ve tebriki okunan Cemil Ünal Bey ile devam edip sonraki merhalede Azerbaycan'da Musavat Partiyası berpa olunur. Aslında Azerbaycan Halk Cephesi de müsavatçılık ideolojisi esasında formalaşan bir partiyaydı, bir teşkilat idi. Azerbaycan Halk Cephesi'nin nizamnamesinin birinci bendinde qeyd olunmuştu ki, Azerbaycan Halk Cephesi üzvləri müsavatçılık ideologiyasını kabul eden şəxslərdən ibarətdir. Müsavat Partiyası 92. ildən sonra bərpa olundu ve 92. ilde bərpa olunduğu günden Müsavat Partiyası Azerbaycan'ın en önemli, en ciddi siyasi partiyalarından biridir. Biz Musavat Partiyası'nın kurucularını, Musavat Partiyası'nı 18. ilde hakimiyete getiren ve neyinki o dövr için ve neyinki Azerbaycan için, hem de bugün için hem de bütün dünya için nümune olacak bir halk cumhuriyeti yaratmış kurucu babalarımızı, müsavatçılık ideyasını taşıyan, onu devam ettiren, sonraki merhalelerde Avrupa'da, Türkiye'de mühacirette müsavat ideyasını, müstəqillik ideyasını koruyup saklayan ve bize getirip çatdıran bütün şəxslere minnettarlıkla, bütün şəxsləri minnettarlıkla anmaqla yanaşı 92. ilde Müsavat Partiyasının bərpa prosesine rehberlik etmiş İsa Qəmbər başta olmaqla Müsavat Partiyasının Bakıda bərpa mərkəzinin, rayonlarda isə bərpa bürosunun üzvü olan hər kəsə öz təşəkkürümü bildirirəm. Bugün Azerbaycan çok ağır bir vaziyette yaşıyor. Bugün Azerbaycan'da müsavatçılık ideyasına daban dabana zidd olan siyaset yeniden bir hakimiyet, bir düşünce terzi mevcuttur. Bugün hakimiyette olan kuvveler Azerbaycan'ın hiçbir problemini halletmir. Azerbaycan'da hüquqi devlet mevcut değil. Azerbaycan'da demokratik cemiyet mevcut değil. Azerbaycan dünyada korrupsiyanın miqyasına göre en önde giden devletlerden biri kimi ad çıkartmağa nail olur. Azerbaycan erazisi bütöv olmayan bir devlettir ve Azerbaycan hakimiyeti İlham Aliyev başta olmaqla bugün 4 ilin qiyamından sonra hakimiyete gelmiş kuvveler ve 2003 ve sonraki illerde saxta seçkiler vasıtasıyla hakimiyeti elinde saxlayan kuvveler Azerbaycan'ın hiçbir probleminin hər olunması istiqamətinde hər hansı ciddi adımlar atmamış. Buna göre de Azerbaycan halkı layık olduğu səviyyədən qat-qat aşağı, qat-qat pis vəziyyətdə, pis səviyyədə yaşayır. Bugün Azerbaycan hakimiyyəti tam iflic vəziyyətindədir. İlham Əliyev rejimi elə bir vəziyyətə gəlib çatıb ki, o hakimiyyətdə olan qüvvələrə belə təsir etmək imkanlarına malik deyil. Azerbaycan'da her hansı problemin həll olunması istiqamətinde nəinki her hansı bir islahatların hayata keçirilmesine arzulamır, istəmir, buna siyasi iradəsi yoxdur. Eyni zamanda her hansı bir islahatları hayata keçirmek barədə düşünsə belə, belə islahatların keçirilmesi mümkün deyil. Azerbaycan'da bugün yaranmış vəziyyət təxminən Sovet dövründə Brejnev hakimiyyətinin son dövrlerinde yaranmış vəziyyete benziyor. Azerbaycan'da çok büyük durgunluk hüküm sürür. Ona göre de biz Azerbaycan'da hakimiyetin değişmesini esas hedef gibi götürmeliyik. Bu istiqamette kuvvetlerimizi seferber etmeliyik. Sıralarımızı artırmalıyıq.
Müsavat Partiyası sıralarına gənclərin, xanımların cəlb olunması istiqamətində fəaliyyətimizi artırmalıyıq, gücləndirməliyik. Bugün Azərbaycan hakimiyyətinin iflic vəziyyətində olduğunu nəzərə alaraq, indi ötən illərə nisbətən Azərbaycan cəmiyyətinin daha da fəallaşdığını, Azərbaycan hakimiyyətinin isə öz dayaqlarını daha da itirdiyini nəzərə alaraq siyasi fəallığımızı artırmalı, Müsavat Partiyasının strukturlarını möhkəmləndirməli, Müsavat Partiyasının təbliğatını genişləndirməli və Azərbaycanda demokratik bir hakimiyyətin qurulması uğrunda bütün Azərbaycan xalqının Müsavat Partiyası və digər siyasi qüvvələrinin ətrafında birləşməsinə nail olmalıyıq. Biz bu istiqamətdə müxtəlif işlər başlamışıq. Mən hesabat verərkən burada bildirdim ki, istər təşkilati məsələlərdə, istər xarici əlaqələr məsələsində, istər təbliğat və informasiya sahəsində, istər daxili əlaqələr məsələsində Müsavat Partiyası bir çox işlərə başlayıb və bu işləri biz Müsavat Partiyasının bugün rəhbərliyində olan komanda ilə davam etdirmək niyyətindəyik. Mən əminliklə deyirəm ki, Müsavat Partiyası Azərbaycanın ən nüfuzlu siyasi partiyasıdır və bugün Azərbaycanda minimum demokratik şərtlərlə seçkilər keçirilərsə, yenə də Müsavat Partiyası bu seçkilərdə qalib gələcək. Müsavat Partiyası Azərbaycanda gedən bütün siyasi proseslərin, siyasi məsələlərin önündə olan bir siyasi partiyadır. Müsavat Partiyasının zəifləməsi haqqında deyilən fikirlər tamamilə əsassız fikirlərdir. Müsavat Partiyasının 98-2003-cü illərdə olduğu dövrlə müqayisə edənlər unudurlar ki, elə 98-2003-cü illərdə də Müsavat Partiyasını biz yönəldik. Sadəcə həmin dövrdə cəmiyyətdə olan vəziyyət, cəmiyyətdə olan qüvvələr nisbəti, eyni zamanda müxalifətin resursları, indiki resurslardan fərqli resurslar idi. Cəmiyyətdə Elçi bəy hakimiyyəti dövründən, Xalq Cəbhəsi, Xalq Hərəkatı dövründən qalan demokratik ad hava hələ tamamilə aradan qaldırılmamışdı. Ona görə həmin dövrdə xalq kütlələrinin siyasi partiyalar ətrafında birləşməsi indiki qədər qorxulu deyildi, indiki qədər təhlükəli deyildi. İndi elə bir vəziyyət yaranıb ki, Müsavat Partiyasının hər bir üzvünün kariyerasına təhlükə var, ailə üzvlərinə təhlükə var, azadlığına təhlükə var, hətta bəzən həyatına təhlükə var. Biz belə bir şəraitdə, qeyri-bərabər siyasi rəqabət şəraitində, Azərbaycan hakimiyyətinin bütün dövlət resurslarından müxalifətə qarşı istifadə etdiyi bir şəraitdə fəaliyyət göstəririk. Belə bir şəraitdə biz öz strukturlarımızı qoruyub saxlaya bilmişik. Başlıcası isə biz öz nüfuzumuzu qoruyub saxlaya bilmişik. Müsavat Partiyasının təməl prinsipləri barədə burada hörmətli rəis Rəsulzadə bəy ətraflı məlumat verdi. Müsavat Partiyasının təməl prinsiplərindən biri də 98-ci ildə bizim tərəfimizdən proqrama əlavə edilmiş ləyaqətlilik prinsipidir. Və sizi əmin edirəm ki, Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti, Müsavat Partiyasının məhz bu prinsiplərlə fəaliyyət göstərməsinə, eyni zamanda ləyaqətlilik prinsipinə əsasən fəaliyyət göstərməsinə bələddir. Ona görə də Müsavat Partiyasını sevir, Müsavat Partiyasının xalq arasında nüfuzu yüksəkdir və Azərbaycan xalqı Müsavat Partiyasını ilk demokratik seçkilərdə hakimiyyətə gətirir. Xanımlar və bəylər, mən Müsavat Partiyasının başqanı olaraq üzərində olan bütün məsuliyyəti dərk edirəm. Mən bilirəm ki, Müsavat Partiyası yalnız Müsavat Partiyası üzvlərinin partiyası deyil. Mən bilirəm ki, Müsavat Partiyası yalnız Şimali Azərbaycanda yaşayan 10 milyon Azərbaycan vətəndaşının da partiyası deyil. Müsavat Partiyası bütün dünyada yaşayan dünya Azərbaycanlıların 50 milyonluq Azərbaycan xalqının partiyasıdır və mən bu məsuliyyəti dərk edərək Müsavat Partiyasının başqanı kimi fəaliyyət göstərirəm və bundan sonra da fəaliyyət göstərirəm. Hörmətli xanımlar və bəylər, mən hesab edirəm ki, bugün bizim keçirdiyimiz bu qurultay Müsavat Partiyası daxilində olan münasibətlər sistemi,
Musavat Partiyası'nın bütün strukturlarında geçirilen gizli ses vermeler, alternatif seçkiler, debatların teşkil olunması, alternatiflik, demokratik prensiplere tam şekilde emel olunması, Musavat Partiyası'nın cemiyet karşısında en büyük üstünlüğüdür ve bu üstünlükler de bize Azerbaycan'da hakim parti olmamıza imkan yaratır. Çok hürmetli hanımlar ve beyler, aziz dostlar, ben növbəti dəfədə, növbəti 4 illiyə Musavat Partiyası'nın başkanı olmak için öz namizədliyimi irəli sürmüşəm. Sizi əmin edirəm ki, növbəti 4 ildə Müsavat Partiyasının başkanı olmağa özümdə kifayət qədər güc hesab edirəm. Özümü kifayət qədər güclü hesab edirəm. Sağlam hesab edirəm. Müsavat Partiyasını yönətmək üçün bugün özümü ən uğurlu başkan hesab edirəm. Hesab edirəm ki, indiki şəraitdə mənim Müsavat Partiyası üzvlərinə bələd olmağım, Müsavat Partiyası üzvləri ilə tanışlığım, mənim təşkilatçılıq və digər işlərlə əlaqədar olan təcrübəm Müsavat Partiyasına lazımdır, Azərbaycana lazımdır. Ona görə də Müsavat Başkanlığı namizədliyimi saxlayıram və sizin hamınızı Müsavat Başkanı olaraq ayrı-bacılığa səsləndirirəm. Sağ olun.